Hər vaxtınız xeyir olsun. Biz növbəti mövzuda qalmışdıq. Növbəti mövzumuz oxşarlıq çevrilmələri, homotetiya və oxşarlıq fiqurlardır. Yəni, ümumiyyətlə, oxşarlıq çox gözəl mövzudur. Bütün mövzular kimi. Amma oxşarlıqda, məsələlərdə oxşarlığı tətbiq edəndə daha tez cavab almaq olur. Yəni, belə deyək, məsələlərin həllini daha da asanlaşdırır. Üçbucaqlarda o çətin ki, bəzən məsələlər qarşımıza çıxır. Yəni, həmin məsələlərdə bu oxşarlığı tətbiq edəndə çox rahat bir şəkildə cavab almaq olur. Ümumiyyətlə, oxşarlıq, belə deyək, tərəflərin, nisbətlərinin bərabərliyindən yaranır demək olar. Yəni, üçbucaqda istənilən iki dənə üçbucaq verilsə, əgər bu üçbucaqların oxşarlığı haqqında demək olar ki, onların A1, A2-yə nisbəti bərabərdir. Hündürlüklərinin bir-birinə nisbəti bərabərdir. Tən bölənlərinin bir-birinə nisbəti bərabərdir. Medianlarının nisbəti, perimetrlərinin nisbəti, hətta daxilə çəkilmiş radiuslarının nisbəti, xaricə çəkilmiş radiuslarının nisbəti, bunların hamısı eyni bir ədədə bərabərdir. Yəni, sabit bir K ədədidir. Ancaq sahələrinin bir-birinə nisbəti kvadratına, həcmlərinin bir-birinə nisbəti isə kubuna bərabərdir. Yəni, bu qayda bizim də məsələlərdə çox tez-tez istifadə olunan və bizim köməyimizə çatan qaydalardır. Keçid edək, birinci suala baxaq. Deməli, bir ki, ABC üçbucağında MN orta xətti MBN-in, bax, buranın sayısı verib 24. Biz də bilirik ki, üçbucaqda, bax, bu orta xətt, yəni buranın sahəsi və biz bilirik ki, yəni üçbucaqda ümumiyyətlə orta xətlərdən əmələ gələn hamısı S1, S1, S1. Yəni, böyük S-i biz 4-də bölsək, S1-i alarıq. Yəni, bir dənə S1-dən bütün bir üçbucağın sahəsi, onu, orta xətləri onu 4 bərabər sahələrə bölür. Bizdən də buranın sahəsini verib 24. Bax, buranı verib 24. Buranı 24 verib, bizdə deyir ki, A, M, N, S-nin ölçüsünü tapın. Yəni, bax, bu 3 dənəsinin ölçüsünü tapın. A, M, N, S. Yəni, burada 24, burada 24, burada 24. Deməli, əgər S1 bərabərdir 24 olarsa, onda 3 dənə S1 istəyir. O da eləyəcək 72. Cavab oldu B variantı. İkinci sualda, yəni eynisidir. Üçüncü sualda deyir ki, perimetri 60-dır, digərinin perimetri 40-dır, tərəfin tərəfə nisbəti. Yəni, az öncə bu qaydaya dedikdə, tərəflərinin bir-birinə nisbəti elə perimetrlərinin nisbətli deməkdir. Onda olacaq BS-nin B1, S1-ə nisbəti elə deməli 60-ın 40-a nisbəti olacaq. İxtisar da aparsaq 60-dan 40-ı eləyəcək 2/3, yəni 1.5. Dördüncü sual yenə eynisidir. Beşinci sualda bizə amma burada sahələrdən söhbət gedir. Sahələrdən söhbət gedirsə, deməli yəni A1, B1, S1-in ABS-yə nisbəti verilibsə sahələrinə, deməli biz 15-in 6-ya nisbəti kimi yazacaq. Yəni, 5-ci sualda 15-in 6-ya nisbəti bərabərdir. Bizdən yəni, bərabərdir kvadratı. S1-in, belə deyək, S-ə nisbəti. O da eləyəcək neçə? İxtisar aparsaq, 3-ə 2, 4, bunu da 3-ə 5, kvadratı 25. Deməli, olacaq S1-in S-ə nisbəti 4-də 25. Yəni, cavab A variantıdır. Növbəti 6-cı sualda yenə eynisidir. 7-ci sualı az öncə biz 1-ci sual kimi işlədik. Yəni, MB-nin sahəsi verib. Bizdən bütövünün sahəsini istəyəndə 4-də vuracaq. Qədər növbəti suala baxaq. 9-cu sual da yenə eynisidir. 8-ci sual eynisidir. 9-da deyir, tən bölənlərinin nisbəti 5-də 1-sə, sahələrin nisbəti olacaq 25-də 1.
Dedi ya, sahələrin nisbəti kvadrat kimi götürüləcək. Həcmlərin nisbəti istəsəydi 125-də bir götürərdik və s. 10-cu sualda eynisidir. 11-ci sualda deyir, oxşarlıq əmsalı 1,5 olan iki oxşar çoxbucaqların perimetrləri cəmi 125-dir. Gəlin yazaq 11-ci sualı. Deməli deyir ki, K bərabərdir 1,5-ə. Və P1 üstə gəl P2 bərabərdir 125-dir. Bizdən istəyir ki, perimetrlərin nisbətini deyir. P1-in P2-yə nisbəti bərabərdir sual. P1-in P2-yə nisbəti nəyə bərabərdir? K-ya 1,5-ə. Onda buradan P1 bərabərdir 1,5 P2 alarım. Gətirək bu vaxt bu ifadəni qoyaq burada yerinə. Olacaq 1,5 P2 üstə gəl P2 bərabərdir 125. 2,5 P2 bərabərdir 125. Onda P2 bərabərdir 125-i bölək 25-ə. 2,5-ə. Artırdıq. Elədi. Deməli 5 dəfə 50. Deməli P2 50-dirsə, onda P1 bərabərdir 1,5 vur 50. O da eləyəcək 75. Cavab oldu. Bizə nə istəyir? Bizə deyir ki, perimetrlərini tapın. 75 və 50 cavab oldu B variantı. Növbəti 12-ci sual. S2-yə nisbəti P1-in, P2-nin amma kvadratına nisbətidir. Bizə də gəlin sözü qoyaq yerinə yazıq. S1 bizə verib 45, S2 verib 20, bərabərdir. P1 verib 36, P2 verib heç nə. Və bağla bunun kvadratı olacaq. Deməli, nə edək? P2 olacaq 36-nın, P2-nin kvadratı bərabərdir. Bu şəkildə yazıq da. P2-nin kvadratı bərabərdir. 36-nın kvadratı vur 20, bölünsün 45. Buradan ixtisarlar getdi neçəyə? 5-ə. Burada 9, burada 4. P2-nin kvadratı bərabərdir. 36-nı da yazım. 4-ün kvadratı vur 9-un kvadratı vur 4. Böl 9 məxrəcdə. 9-un 1 ilə getdi. Deməli, P2-nin kvadratı bərabərdir. Qaldı burada nə? 9 getdi. 1-i qaldı. Olacaq 4-ün kubu vur 9. Bu şəkildə olur mu? 12-ci sualda deyir ki, S1-in S2-yə nisbəti bərabərdir P1-in P2-yə nisbətinin kvadratı. Yəni, bilirik ki, uyğunluğumuz bu cürdür. İndi burada 45-in 20-yə nisbəti bərabərdir P1 36-nın P2-nin kvadratına nisbətinə. Buradan nə edərik? Buna ixtisar getsə, alınar nə? 5-ə 4, 5-ə 45, 2, 6, 9. Və bunlar da kökdən çıxartsam, yəni onlar 3-ün 2-yə nisbəti bərabərdir 36-nın P2-yə nisbəti, onda P2 bərabərdir 2 vur 36 böl 3, 12, onda P2 bərabərdir 24-də. Bu qədər deməli cavab oldu D variantı. Növbətə 13-cü suala baxaq. 1K2-dir. Və ABC 3 bucağı A1, B1, C1 3 bucağına keçir. Bu 3 bucaqlar üçün uyğunluğu BK'nın B1K medianları üçün. Deməli, ABC 3 bucağı A1, B1, C1-ə keçirsə, deməli, və homotetiyada 2-dirsə, deməli, burada A1, B1, C1 daha böyükdür. Ona görə də A1, B1, C1-in ABC-yə, yəni bu daha böyükdürsə, bu şəkildə. Onda uyğunluğu yazsaq, yazarıq B1, K1-in medianlarına görə. B1, K1-in BK-ya nisbəti 2-dir. Buradan B1, K1 bərabərdir 2 dənə BK alarıq və gətirək bizə verilən digər ifadədə BK üstə gəl B1, K1 bərabərdir 27-də qoyaq burada yerinə. 3 dənə BK bərabər olacaq 27-yə, onda BK bərabərdir 9-a, onda B1, K1 isə bərabərdir 18 olacaq. Bizə nə istəyir? B1, K1 istəyirdi, cavab oldu B variantı. 14-cü sual. 14-cü sual məncə yenə rahat sualdır, işləyə biləcəksiniz. 15-də 10-un kimidir, 16-da yenə asandır, medianın nisbəti neçə dəfə böyükdür. Yazaq 16-nı yaxşı. Deyir ki, oxşar üç bucaqdan birinin perimetri ikincidən
ikincinin perimetrinden 15 dəfə böyükdür. Yəni birincinin perimetri P1, ikincinin perimetrinden 15 dəfə böyükdür. Yəni bərabərdir 15 dənə P2 bərabərdir 15 dənə P1. Birinci bucağın medianının, yəni deyir M1-in, ikinci bucağın medianından neçə dəfə böyük olduğunu tap. Nədir bu? M1-in M2-yə nisbəti bərabərdir P1-in P2-yə nisbətinə. Burada da gətirək P2-nin yerinə P1 bölünsün. P2-nin yerinə 15 P1 yazaq. P1-lər getdi, 1 bölünsün 15. Bizə nə istəyir? Bil ki, ikinci medianından birinci deyir, üçbucaq ikinci nisbəti böyük olacaq. Elə birinci üçbucağın medianı ikinci medianın üç dəfə böyükdür. Birinci üçbucağın medianı ikincidən neçə dəfə böyükdür? Cavab 15 dəfə olacaq. Oldu A variantı. Növbəti 17-ci sualda eynisidir. Keçək 18-ə. Deyir, uyğunluqları 1-in 3-ədirsə, bildik ki, dedik qaydaya görə 1-in 9 olacaq. Yəni kvadratları yenə sahə istəyirsə yenə kvadratları olacaq. 20-ci sualda deyir, uyğun olaraq sahələri budur ki, tərəfi olacaq. Yenə az öncə bundan yazmışdıq. Yəni çox rahat bir şəkildə işləyə bilərsiniz. 22-ci suala baxaq. 22-ci sual. Deyir ki, bu üç bucaqlar verilib. İki dənə gördüyümüz kimi burada üç bucaq var. Deməli, necə verilib? Bu şəkildə. Deməli, A, C, K, B, D. Və bizə deyir ki, A, B və C, D parçaları K nöqtəsində kəsişir. Və A, C, K, D, B, K-ya bərabərdir. Deməli, A, C, K, D, B, K-ya və bunlar bir-birinə bərabərdir. Aha. Eyni zamanda burada qarşılıqlı bucaqlar görürükmü? Bunlar da bir-birinə bərabərdir də. Ha. Onda ikisi də bərabərdirsə, deməli, bu üç bucaqlar da bərabərdir. Və bunlar da bir-birinə bərabərdir. Üç dənə qoyaq. Üç dənə qoyduq. İndi bizə nə deyir? Deyir ki, KD-nin 8-dir, KD-nin SK, SK 4-dür, AK 5-dir, bizdən istəyir KB-ni, X. Aha, gəlin uyğunluğu quraq. Uşaqlar, burada yadınızı saxlayın da, uyğunluqları necə tərəf, necə gəldi yaza bilmərsiniz. Ancaq elə yaza bilərsiniz ki, hər bir bucağın qarşısındakı tərəfə görə götürün. Yəni, məsəl üçün, burada birinci buran yazılır. Bu X nəyin qabağındadır? 3 dənə əlinin, 3 dənə bucaq və bu D-nin 3 dənə xət qoymuşuqsa bunun qabağındakı X-ın. Burada bəs bu 3 bucaqda nədir? 4-də nisbəti bərabərdir. 1 dənə əli, yəni bu S-nin qarşısındakı 5-in. Bir dəqiqə, biz böyük üç bucağa baxdıqsa, yenə ikinci tərəfi yazanda da böyük üç bucağa baxmalıyıq. Əksinə, bunun qarşısındakı, yəni 8-in, o birisi bunun qarşısındakı 5-ə nisbəti. Deməli, 5 x bərabərdir 40, x da bərabərdir. Biz yazdıq, x-ın 8-ə nisbəti bərabərdir. X-ın 4-də nisbəti bərabərdir 1-in qarşısındakı 8-in 5-ə nisbətinə. Mən nə bilə yazıram? 5x bərabərdir 32. X-ə bərabərdir 6-da 4 edəcək. 32-nə 5-ə böləndə. Cavab oldu. Deməli, D variantı. Bu şəkildə. Növbəti 23-cü sual. 23-cü sual da eynisidir. Keçid edək 24-cü suala. 24. Deməli, şəkli çəkək. Trapeziya şəkli verilib deməli. Və diagonal çəkilir. BD diagonal çəkilir. BD diagonal çəkilir. Deməli, burası C-dir. Aldı və bu da verilir. Deməli, bizə deyir ki,
ABD BCD'yə bərabərdir. ABD BCD'yə bərabər. Yəni bura bura bərabərdir. Bir də biz burada elə dərhal görürük də. Yəni iki paralel düz xətt üçüncü düz xətlə kəsişib. Yəni burada təbii ki bu hissəyə bərabər olacaq. Onda yerdə qalır nə? Bu bucaqda bax bu bucağa bərabər olacaq. Aydındır. Deməli ABD ilə BCD üç bucaqları oxşardır. İndi BC deyir 12'dir. Bak bura 12'dir. Sonra BD de 15'dir. Burada 15'dir. Bizden ne istiyor? Bizden AD'ni istiyor X. İndi baxaq. AD neyin karşısındadır? X'ın. Bir tanesinin karşısında X'ın. Bir tane bala bucağın karşısında olan. Bir tane bucağın karşısında olan. 15'e nisbəti bərabərdir. 3 tanenin karşısında olan nədir? 12'nin. Burada 3 tanenin karşısında olan yenə 15'e nisbəti. Yox, bir dakika. Elə olmadı axı. Bu 3 bucaqda 2 tanenin karşısında. Ahara verib bizə. Aha, deməli. Ha, yəni birinci böyük 3 bucağa götürmüşüzsə böyük yazacaq da. 15'in 12'ye nisbəti. Şimdi burada x bərabərdir. 15 vurulsun 15 bölü 12. Deməli 5'e 3'e ixtisar edəsək burada 4, burada 5 oldu nə? 75 bölü 4. 75 də 4'ə böləndə 18 tam. Düz yazdıq mı? 75'i 4'ə böləndə 18, 72. Aha. 18'dan %75 etdi. Deməli cavab oldu bizdən A variantı. Növbəti 25-ci sual eynisidir. Keçək növbəti suala. 26-cı sualda deyir ki, bir kvadratın tərəfi digər kvadratın tərəfindən 9 dəfə böyükdür. Gəlin 2 dənə kvadrat çəkək. Bu bizim bir kvadratımız olsun. Bu da 9 dəfə böyük olanda olsun. Deməli bu əgər adsa bu olacaq 9A. İndi sonra deyil onların xaricinə çəkilmiş çevrənin radiusları. Bilirik ki bunun xaricinə çəkilən çevrənin radiusu həmin bu diaqonalının yarısıdır. Yəni R bərabərdir D böl 2. Düzdür. İndi biz burada bura adı da diagonalı tapmalıyıq. Diagonalı tapanda da bilirik ki düz bucaqlı 3 bucaqdır və bu bərabər yanlısı bura olacaq A kökdə 2 diagonalı. Onda R bərabərdir. A kök 2 bölünsün 2. Bu oldu bunun radiusu. Burada da yenə əgər 9 adısa yenə burada xaricdən çevirə çəkilibsə yenə diagonalını çəksən, diagonalı olacaq 9A kök 2. Amma radius olacaq 9A kök 2 böl 2. Aha, bu da bunun radiusu oldu. Buna deyək R1, buna deyək R2. Belə deyək. Nə deyir ki? Xaricdən çəkilmiş çevrilən radiuslarının nisbətini tapın. Xaricdən çevrilə çəkilmiş və bunların radiuslarının nisbəti istəyəni, yəni R2-nin R1-ə nisbətini istəyir. R2-nin R1-ə nisbətini istəyir. O da bərabərdir. 9A kök 2 böl 2-nin vuracağım 2-dən A kök 2-yə. Yəni, getdi. Cavab oldu nə? 9'un 1'e nisbəti. Baxaq. 9'un 1'e nisbəti cavab oldu Y variantı. Bu qədər. Növbəti 27-ci sual eynisidir. Yaza biləcəksiniz. Növbəti 28-ci suala baxaq. 28-ci sualda deyir ki, kvadratların tərəfini kvadrat çəkək. Tərəfinin biraz kvadrat oxşamır da. Amma yenə də. Kvadratların tərəflərinin ortasını birləşdirməklə, yəni bunun ortası, bunun ortası, bunun ortası, bunun ortası, bunları deyir birləşdirməklə alınmış, ikinci kvadrat alınmışdır. Bu kvadratların xaricinə çəkilən, çevrilən radiusları. Gəlin baxaq, əgər bu kvadratın burasına A deyək, burada A-dır, yəni ortası da axı. Yəni onda böyük kvadratın elə bil ki, böyük kvadratın tərəf oldu 2A.
Onda bura A, bura A-dırsa, bu balaca kvadratdır. Düz bucaqlı üç bucaq yarını bilirik ki, bərabər yalnız düz bucaqlı üç bucaqlı. Bura olacaq A kökdə 2. Onda bizdə balaca kvadratın da tərəfi olacaq A kök 2. Nə dedik? Bayaqçı öncəki misal oxşuyur. Bu da deyir ki, buranın xaricinə çəkilən çevrələrin radiusları. Yəni, buranın xaricinə çəkilən çevrənin nəyə bərabərdir? Diagonalın yarısıydı da radiusu. Diagonal da tapsam 2 adsa olacaq. Deməli 2A kök altda 2 diagonal. 2A kök altda 2-ni də bölsə 2 olacaq. A kökdə 2. Bu oldu böyüyün. İndi balacasının xaricinə çevirə çəksək. Xaricinə çevirə çəksək. Burada A kök 2-dir. Deməli, diagonal bərabər olacaq. R bərabərdir diagonalın yarısı. Diagonal bərabər olacaq. A kök 2-nin kök 2, o da onun yarısı. Bu da nə eləyəcək? 2-lər getdi, elə A oldu. Deməli, bizə indi deyir ki, radiusların nisbətini tapın. Radiusların nisbətini tapın deyirsə, deməli, olacaq nə? R-in hansının görəsən, böyüyünün kiçiyə olacaq. Deməli, kök altda bunun buna nisbəti. R-in, buna R1 deyək, buna da R2 deyək. R1-in R2-yə nisbəti bərabərdir. A kök 2-nin A-ya nisbəti. A-lar getdi, oldu kök 2 böl 1. Kök 2 böl 1 də oldu cavab A variantı 28-ci sualda. Növbəti 29-cu sual da yenə eynisidir. 30-cu suala baxaq, deyir ki, 30-da bizə şəkil verilir. M, B, C, A, B, C və bura 3, bura 12, bura isə 10-dur. B-M, bunlar verilib bizdən, M-in, nə istəyir bizdən? Deməli, baxaq, gördüyümüz kimi bu, əgər orta xəttisə 2 paralel düz xətt, bir üçüncü düz xətə kəsişəndə burada uyğun bucaqlar yanıb. Yəni, bura alfadırsa, bura da alfadır. Və bura beta-dırsa, bura da beta-dır. Onda bax, bu B bucağı hər ikisi üçün eynidir. Yəni, qammadır. Həm A, B, C-nin, yəni üç bucaq A, B, C oxşardır. Üç bucaq M, B, N-ə. Bax, bu. İndi burada oxşarlığı yazaq. Məsələn, N-ni istəyirəm ki, X deyək. Deməli, olacaq nə? Alfanın qarşısındakı X-ın böyük alfa deyil bu qammadır. Qammanın qarşısındakı x-ın qammanın böyük 3 bucaqda 10-a nisbəti bərabərdir. Balaca 3 bucaqda alfanın qarşısındakı 3-ün böyük 3 bucaqda alfanın qarşısında bc tərəfidir, yəni 15-ə nisbəti. Bunlar getdi 5-də 1, onda x bərabərdir 2-yə. Deməli, cavab oldu 2, yəni 2-dir B variantı. Növbəti 31-ci sualda deyir ki, oxşarlıq əmsalı, yəni K-mız deyir 3-dür. Kiçik çox bucaqlığın sayısı 30-dur, böyük çox bucaqlığın sayısı 30-dur. Biz də bilirik ki, S1-in S2-yə nisbəti, S1-in S2-yə nisbəti bərabərdir K-nın kvadratına. Yəni, burada S1 böyüyün kiçiyə nisbəti, S1-in S2-yə, yəni 30-a nisbəti bərabərdir K kvadratına. K-mız da 3-dür də. 3-ün kvadratı elədi 9. 9. Deməli, oldu nə? Onda S1 bərabərdir 270-ə. Bizdən istəyir böyük çox bucaqlığın sayısı cavab oldu. 32-ci sual. 32-ci sual eyni 30-cu sualla eynidir. Yəni, özünüz yazacaqsınız. Növbəti 33-cü suala baxaq. Deyir ki, katetləri 6 və 8-dir. Baxın, 3 bucağın katetləri olsun 6, 8, onda avtomatik fiqora görə oldu 10. İndi bizə deyir ki, 3 bucağı oxşar olub, hipotenuzu 30 olan. Deməli, artıq hipotenuzu 30 olan böyük bir 3 bucaqdır, amma buna bir-birinə oxşardır. Bura 30-dur. Hipotenuzun 3 bucağın perimetrini istəyir. Yəni, bura 30-dursa, əvvəlki 3 bucağımın, deməli, K-mızı tapdıq ki, K oxşarlıq, hipotenuzu biləyəm, yəni K-mız 3 dəfə artıb. 3 bucağın hipotenuzu 3 dəfə artıb. Deməli, bunlar da 3 dəfə artacaq. Katetim 3 dəfə artanda olacaq 18. Bu katetim 3 dəfə artanda olacaq 24. Perimetrini istəyir. Nəyin? Yəni, 3 bucağın perimetrini istəyir. 54 eləyəcək 72.
perimetrini istəyir. Aha, 72 cavab oldu D variantı. Və yaxud da başqa cür də tapa bilərik. Yəni, görürük ki, burada hipotenuza 10'dur da bu əvvəlkinin. Düzdür mü? 3 dəfə artıbsa, deməli, bunun perimetrini hesablayaram. 6, 8, 10. Perimetri elədi 24. 3'ə vuracam 72. Yəni, bu şəkildə də eləmək olar. 34-cü sual eynisidir. Yazacaqsınız. Keçək növbəti suala. 35-ci sualda bizə MN bizə deməli MN deyir ABS-nin orta nöqtəsidir. Deməli orta nöqtəsidirsə az öncə dedikdə bu S1 və bunlar hamısı bölünür. ABS böyüyün 4-də 1 hissəsidir də balaca. Yəni bunu üçbucaq qaydalarından bilirik. Üçbucaqda orta xətt onun sahələrinin 4-ün 1-ə nisbətində bölür. Yəni bura 1K-dsa ümumilikdə olacaq 4K. O da olacaq 1-in 4-ə nisbəti. Cavab oldu A variantı. Növbəti MN nöqtələri yenə bu dəfə isə deyir AB MN. Yəni buranın deyir. Bura olacaq bura əgər K-dsa, bura əgər K-dsa, bax bu balaca üçbucaq K-dsa, onda bura olacaq 3K. 3K-nın bizə indi 3K-nın istəyir ki, böyük 4K-ya nisbəti 3-ün 4 olacaq. Cavab olacaq A variantı. 35-də olacaq K-nın, deməli K-nın 4K-ya nisbəti, düzdür mü? C 4-də 1, 36-da olacaq ABM-yə, nədir orada bizdə 3K-dır, 3K-nın 4K-ya nisbəti, o da olacaq 4-də 3, yəni A variantları. Növbəti suala, 37-ci suala baxaq, 37-ci sualda şəkil verilib, gördüyünüz kimi burada rahatça Fares teoremini tətbiq edə bilərik. Deməli baxırıq. M bizə nə verib? AM-i verib 5 və BM-i verib 15. Sonra BM SD-ni verib 7. SD-ni verib 7. Bizdən istəyir MC-ni, yəni X. Necə olacaq? Fares teoremi nə deyirdi? Deyirdi 5-in hamısına 15-ə nisbəti bərabərdir x-ın hamısına x dəgər 7-yə nisbəti. 3-də 1 oldu. 3x bərabərdir x dəgər 7, 2x bərabərdir 7, x bərabərdir 3.5. Cavab oldu B variantı. Növbəti. 38-ci sualda. 38-ci sual rahatdır. Yəni burada perimetrləri oxşardırsa onda deməli bunun nisbəti ilə eynidir də nisbətləri. Onda yazacağım 2K üstə gəl, 5K üstə gəl, 4K bərabərdə 22 elib K-nı tapıb böyük tərəfi tapacaq. 39-cu suala keçək. 39-cu sualda bizə üç bucaq verilib. Orta xət verilib. Yox, orta xət verilib. Sadəcə paralellik deyilir. Deməli, M, N, A, B, S. Və uyğunluğu görürük. Deyəyin ki, uyğun tərəflər, uyğun bucaqlar. Alfa, alfadırsa, betta, bettadırsa, burada qamma yazaq. İndi bizə nə deyir? MN-in BC-yə, MN 3, BC 7, MN-in BC-yə 3-ün 7-yədir, AN-in NC-yə istəyir, AN-in NC-yə nisbətini istəyir. Gəlin, yazaq oxşarlıqla, deməli olacaq 3-ün 7-yə nisbəti, 3-ün 7-yə nisbəti bərabərdir. 3-ün 7-yə nisbəti bərabərdir. A-N-in 3-ün 7-yə A-N-in A-S-yə nisbəti. Yəni bu oxşarlıqdandır da. Qammanın qarşısındakı 3-ün, qammanın qarşısındakı 7-yə nisbəti. Alfanın qarşısındakı A-N-in böyük alfanın qarşısındakı A-S-yə nisbəti. Aha. Daha sonra nə edək? Bizdən nə istəyir ki? Bizdən A-N-in N-S-yə nisbətini istəyir. Yəni bunun buna nisbətini istəyir. Yaza bilərik. Deməli, gəlin burada AS-nin yerinə, AS-nin yerinə. Gəlin bura X yazaq, burada Y yazaq. Onda biz bu şəkildə yazaq da. Deməli, 3-ün 7-yə nisbəti bərabərdir X-ın, X dəgər Y-ə nisbəti. Düzdür mü? Bunu tərsindən çevirsəm olacaq 7-nin 3-ə nisbəti, X dəgər Y-ın isə X-ə nisbəti.
Ve 7'nin 3'e nisbəti bərabərdir. Bunları parçalasam 1 üstə gəl y-ın x-ə nisbəti olacaq, düzdür mü? Buradan da y-ın x-ə nisbəti bərabərdir. 3'de 7'den çıxacağım 1'i. O da 3'de 3. Yəni y-ın x-ə nisbəti 3'de 4 eləyəcək. Y nədir bizdə? Ensenin x nədir? AN-ə nisbəti bərabərdir 4'de 3'de 4'ə. Bizə onu istəyir mi? AN-in ensəyə istəyir. AN-in ensəyə istəyirsə, deməli 4'də 3 olacaq. 4'də 3. Yəni 3-ün 4'ə nisbəti cavab oldu. C variantı bu şəkildə. Növbəti 40-cı sualda eyni bundandır. Yəni özünüz işləyə biləcəksiniz. 41-ci suala baxaq. Deyir ki, 41-də belə bir şəkil verilib. Bizim bura deyirsə A, O, B, D. Nə deyir indi? O, D, 7-dir. O, D, 7-dir. Bura 7-dir. Kosinus C. Buradakı kosinus C. Aha, altına 7-dir. Ümumiyyətlə, bu perpendikulyarlar bir-birinə bərabərdir. Bunlar qarşılıqlı bucaqlarda deyə bərabərdir. Onda digər bucaqlarda bir-birinə bərabər olacaq. Əgər bizə kosinus C-nin 6-da 7-də 6 deyirsə, kosinus deməli kosinus bucaq C, deməli kosinus bucaq D-də 7-də 6 olacaq. Düzdür mü? Onda kosinus var. Buranın kosinusu 7-də 6-nı 7-yə nisbət. Kosinus nə idi? Bitişik katetin hipotenuzun nisbəti. Deməli bitişik katetim onda nə qədərdir ki, 6-nın 7-yə nisbəti olacaqdı. Ona deməli B-də 7 imiş. Yəni belə deyək də kosinus D bərabər buradan yazaq. Kosinus bucaq D bərabərdir BD-nin OD-yə nisbəti. Onda bu da deyir 6-da 7. Deməli BD bərabərdir 6-da 7-yə. Yəni buradan tapdıq 6-ya bərabərdir BD. BD 6-dırsa x qoyaq. Bizə nə istəyir ki? B, O, B-ni istəyir də, buranı istəyir. Düz bucaqlı üç bucaqda Pifaqor teoremi 6-nın kvadratı, x-ın kvadratı bərabərdir 6-nın kvadratı. 7-nin kvadratı çıx, 6-nın kvadratı o da eləyəcək. 42 çıx, 36 cavab olacaq kök altında. 49 çıx, 36 eləyəcək, 13. Bu şəkildə cavab oldu C variantı. Növbəti 42-ci sual eynisidir, işləyə biləcəksiniz. 43-cü sualda, 43-cü keçək. 43-cü sualda deyir ki, S A1, B1, C1, A1, B1, C1, S, A, B, C-yə nisbətidir. Nisbətini tapın. Aha, bu nisbət dedi ki, burada da görürük ki, nələr verilib bizə. Burada median verilib, medianlar. Hə, deməli, medianların nisbətinə birinci bu şəkil verilibsə, bu yazılıbsa, deməli, bunun medianı 3 kök 3, 3 kök 3-ün, kök 3-ün, amma kvadratına nisbəti. Deməli, kök 3-lər gedəcək, olacaq cavab 3-ün kvadratı 9. 44-cü sualda eynisidir. Özünüz işləyə biləcəksiniz. Növbəti. Deməli, 45-ci suala baxaq. Deyir ki, düz bucaqlı 3 bucaqda, bir dənə düz bucaqlı 3 bucaq çəkək. Deyir, düz bucaqlı 3 bucaqda nə olub? Deməli, hipotenuza çəkilmiş hündürlük onu 1-in 16 nisbətində bölür. Baxaq, 1-in, deməli, hipotenuza hündürlüyü çəkdik. Və deyir, həmin bu hündürlük 1-in 16 nisbətində bölür. Yəni, 1-in 16 nə deməkdir? 1-in 16 nisbətində bölür. Yəni, olacaq bura, deməli, K, bura olsun 16K. H. Aha. Sonra bizə nə deyir? Böyük katetin hipotenuzla əmələ gətirdiyi bucağın tangensini istəyir. Ümumiyyətlə, bilirik ki, böyük tərəf qarşısında böyük katetin. Ha. Gəlin buradan haşı tapaq. Haşın bilirik ki, düz bucaqlı üç bucaqda hündürlüyün kvadratı bərabərdir. Hipotenuzun bölündüyü hissələrin hasili, yəni 16K vurulsun K-ya. Haş kvadratı bərabərdir 16K kvadratına, onda haş bərabərdir 4K-ya. Bax, bura bərabərdir 4K. İndi burada böyük katet hər halda, burada da düz bucaqlı üç bucaq yaranır, burada da düz bucaqlı üç bucaq yaranır. Böyük katet hər halda
Yani böyük tərəf herhalde bura olacaq da, bura nisbətən. Yəni bizə deyir ki, buranın tangensini istəyir. Yəni tangens alfa bərabərdir. Bizə bilir ki, tangens alfa nəyə bərabərdir? Düz bucaqda, üç bucaqda qarşıdakı katetin 4K'nın 16K'ya nisbətinə o deyəcək 4'də 1. Cavab oldu 4'də 1, yəni C variantı. Bu qədər. Növbəti 46-cı suala baxaq. Deyir ki, ABCD AD və BC olan trapesiyada. Deməli, bizə trapesiya verilib və buradan diagonallar da keçilib. Diagonalların keçilməsi deyil. Yazıq A, AD və BC. Bir də verir ki, BO, o da buradır. Bura 8-dir, bura OD 20-dir. Sonra AC ümumiyyətlə 42-dir. AC-nin bura X yazıq, bura onda 42 çıxılsın, X yazıq. Deməli, burada oxşarlıqları nə görürük? Ümumiyyətlə, iki paralel düzgə, üçün düzgə ilə keçibsə, bura alfadırsa, onda burada alfadır, bura bettadırsa, burada bettadır. Bunlar da necə bucaqlardır? Deməli, bunlar haramlıq. Bu üç bucaq. Burada bunlar qarşılıqlı bucaqlardır. İndi gəlin, nisbətini yazaq o anın. Baxaq, alfanın qarşısında nə var? 8-in. Bu alfanın qarşısında nə var? 20-yə nisbəti bərabərdir. Betdan qarşısında x-ın. Bu biri betdan qarşısında 42 çıxılsın x-ın nisbəti. 4-ə ixtisar geçsə 5-də 2. Deməli, 5x bərabərdir. 84 çıxılsın 2x. O da 7x bərabərdir 84, x elədi 12. X-ımız 12-dirsə, burada olacaq 30. Bizə nə istəyir? OA və OC-ni istəyir. 30 və 12 cavab oldu B variantı. 47-ci sual. 47-ci sual eynisidir. Özünüz işləyə bilərsiniz. Ümid edirəm. Növbəti 48-ci suala baxaq. Bir AB və CD vətələrin konnektorunu kəsişir. Şəkildə çəkək. AB və CD vətələri. AB və CD vətələrin konnektorunu kəsişir. Və daha sonra bunlarda üç bucaqlar yaranıb burada və bu üç bucaqlar oxşardır demək olarmı? Yəni, oxşarlığı biz göstərməliyik ki, onların nisbətlərini yaza bilək. Baxın, BD qövsünə söykənən bucaqlara baxın. Həm CD, bax, bura alfadırsa, həm də A-dır, burada alfadır. Eyni zamanda, AC qövsünə söykənən bucağa baxın. B, həm də AC qövsünə söykənən bucaq, həm də bu. Yəni, betdadırsa, burada betdadır və burada təbii ki, qarşılıqlı bucaqlarsa bir-birinə bərabərdir. Deməli, oxşarlıq var və biz oxşarlığa görə yaza bilərik. Bizə istəyir ki, SKB-nin AKD-yə nisbəti. Nə verib tərəflərdən? Bura verib ki, 2 altda 3, AK da verib 2. Və buranın sahəsinin, yəni S, bura deyək S1, bura deyək S2. S1-in S2-yə nisbəti bərabərdir. Birinci bu tərəf veribsə, kök altda 3-ün 2-yə, amma kvadratı. Onda bərabərdir 3 böl 4. Deməli, cavab olur 3 böl 4. A variantı. Növbəti 49-cu sual eynisidir. Keçək növbəti suala. 50-ci suala baxaq. Bil ki, orta xətti trapesiyanın diagonalların kəsişmə nöqtəsi oturacaqları 6 və 8 məsafədədir. Gəlin trapesiyamızı çəkək. Deməli, bu trapesiyanın deyir, orta xətti 56-dır və diagonalların kəsişmə nöqtəsi çəkək. Bax, diagonalların kəsişmə nöqtəsi deyir ki, oturacaqlardan buradan bura qədər məsafə 6-dır, buradan bura qədər məsafə 8-dir. Belə deyir bizə. Bura 6-dır, bura 8-dir. Ümumiyyətlə, trapesiyada tez oxşarlığı qeyd edirik. Bura alfadırsa, dedik ki, burada alfadır. 2 paralel çıxa, 3-ün çıxarda keçib. Bura betdadırsa, burada betdadır və bunlar da qarşılıqlı bucaqlar deyə bir-birinə bərabərdir. Gəlin, bura A qeyd edirik isə,
burada B qeyd eləyək və orta xətti bizə verir. Orta xət 56-dır. Onda biz bilirik ki, orta xət nəyə bərabərdir? A üstə gəl B bölü 2 bərabərdir 56-ya. Onda buradan A üstə gəl B bərabərdir 112 yazmış olarıq. B-ni tapmaq üçün 112-dən çıxacaq A-nı. Onda biz burada 112 çıxılsın A qoyaq B-nin yerinə. İndi gəlin oxşarlığa görə biz nisbətlər yazaq. Deməli, alfanın buranın qarşısındakı A-nın bucağın qarşısındakı 112 çıx A-ya nisbəti bərabərdir. Deməli, betanın qarşısındakı 6-nın 8-ə nisbətinə hündürlüklərinin. Bundan getdi, burada eləyəcək 4-də 3. Oldu 4 A bərabərdir. 112, 336 çıxılsın 3 A. O da 7 A bərabərdir 336. Onda A bərabərdir 4 dəfə 28, 56, 48. Deməli, A-mız oldu 48. Onda B bərabərdir 112 çıx 48-ə. 48-ə. O da bərabərdir 64. 48 və 64 oturacaqları oldu. Cavab oldu C variantı. Növbəti 51-ci sual yenə eynisidir. Növbəti 52-ci suala keçək. 51-ci sualı yəni dediyim kimi özünüz işləyəcəksiniz. 52-ci sualda bizə 3 bucaq verib. A, B, C 3 bucağı verib. Və nəsə çəkilib? Nə çəkilib? B-də. Hə, B-də hündürlük çəkilib. Perpendikulyardır. Bizə B-də 90 dərəcə verib. Diqqətli olun. Hə, 90 dərəcə verib. Sonra B-də deyir 12-dir. Bura 12-dir. B-də 20-dir. Bax, bura 20-dir. Aha, buradan Pifagor nəyə dərhal bura 20-yə qalar. 400 çıx 144. 256. Ondan çıxdı 16. Yəni, D-səni tapdıq 16. Bizə nə istəyir? AD-nin uzunluğunu tapın. Yəni, buranı istəyir X. Gəlin, baxaq, bura 90 dərəcədirsə, bura mən alfa yazdımsa, bura da beta yazıramsa, deməli, 90, alfa üstə gəl, betdən cəmi 90-dır. Eyni zamanda burada 90-dır axı. Və 90-dırsa, bura əgər alfa çıxsa, deməli, burası beta çatmırdı. Bura 90-ı idi axı. Alfa bura demişdimsə, deməli, beta ilə alfanın cəmi buradan bilirəm, axı 90-dır. Deməli, bura betadır. Onda bura 90-sa, betta burası, deməli, bura qalır alfa. Deməli, oxşar üç bucaqlara görə biz yaza bilərik alfanın qarşısındakı 12-nin böyük alfanın qarşısındakı 16-ya nisbəti bərabərdir. Bettanın qarşısındakı x-ın böyük bettanın qarşısında nə isə yazdıq? Alfanın 12-nin böyük betdan qarşısında x-ın düz yazdıq mı? x-ın betdan qarşısında 12-yə nisbəti düz yazdıq. Betdan qarşısında x-ın betdan qarşısında 12-yə nisbəti yazdıq. Deməli, x bərabərdir 12 vur 12 böl 16. Bu deyəcək 144 16-ya böləndə 9. Deməli, bizdə AD-nin uzunluğu oldu 9. 53-cü sual eynisidir. Özünüz işləyəcəksiniz. Növbəti 54-cü suala baxaq. Deyir ki, bizə belə bir üç bucaq verib. Və buradan hündürlüyü çəkib bura. Buradan da bura hündürlüyü çəkib. 7, B, C. Bura isə A-dır. Aha. İndi bizə nə verib? Deyir ki, AD 40-dır. Baxın, bura 40-dır. Sonra BC deyir 30-dır. Bura 30-dır. Onda avtomatik olaraq buranı tapa bilərik. Bura 50-dir. Pifagora görə. Çünki niyə? Bura düz bucaqdır axı ona görə. Katetin kvadratı üstə gəl. 40-ın kvadratı bərabərdir. Yəni 3, 4, 5 olacaq da belə deyək nisbətlərini götürsək. Daha sonra DY-ni tapın deyir. Yəni bura deyir X. Gəlin baxaq. Deməli, oxşarlığa görə yazsaq buranı. Bura 90 dərəcədirsə, baxın, bura mən alfa deyirəm. Alfa. Bu üç bucaq A bucağı həm bu üç bucağın alfasıdır. Həm də böyük üç bucağın alfasıdır. Yəni belə deyək də, üç bucaq
B, A, S oxşardır üç bucaq. D, A, Y ilə. Düzdür mü? D, A, Y yox. Daha doğrusu Y, A, D ilə. Yəni 90-90 yazıqdır onlar. Y, A, D ilə. Aydındır. Aha. Bu şəkildə. Y, A, D. Deməli, indi alfa, burayı x yazdıq. Gəlin biz burdan nə edək? Ümumiyyətlə hündürlüyü tapaq. H bərabərdir bu böyük üç bucaqda. Üç tərəf də verilib də. H bərabərdir AB bölsə deyil mi? AB 30 vurulsun 40 bölünsün 50. O da bərabərdir. Getdi deməli bu 0, 8, bu da 24. Deməli, nə oldu? Hündürlüyümüz oldu 24. İndi, yəni üç bucaq belə deyək, A, B, C üçün baxdım. Bax, mən bunu. İndi baxaq, üç bucaq B, D, A-ya. Üç bucaq B, D, A-ya. B, D, A-ya. Yəni, onda D, A tərəfi bərabərdir. Kök altında, deməli, 40-ın kvadratı çıxılsın 24-ün katetin kvadratına. O da bərabərdir. Kök altında 40-dan 24 çıxanda 16, üstünə gələndə 64. O da bərabərdir. 4 vurulsun 8 elədi 32. Deməli DA 32-dir. Daha sonra nə lazımdır? Oxşarlığı quraq. X-ın gəlməndə yazaq görək nəyimiz çatmayacaq ki. Alfanın qarşısında balaca üç bucaqda. Alfanın qarşısında X-ın böyük alfanın qarşısındakı 30-a nisbəti bərabərdir. Sonra burada 90 dərəcənin qarşısında 90 dərəcənin qarşısında 32-nin 90 dərəcənin qarşısında böyük 90 dərəcənin qarşısında 50-yə nisbəti. Bundan bu getdi. Qaldı x vur 5 bərabərdir 3 vur 32. X də bərabərdir 96 böl 5. O da eləyəcək 95, 19 tam 10-2 19 tam 10-2 deməli cavab oldu A variantı. Aydın da mı? Növbəti 55-ci suala baxaq. Deyir ki, 2 bərabər yanlı 55-ci sualda 2 bərabər yanlı 3 bucağın təpə bucaqları bərabərdir. 2 dən bərabər yanlı 3 bucaq çəkək. Bununla bu üç bucaqların təpə bucaqları bura alfadırsa, burada alfadır deyək. Bərabər yanlıdır özdə. Birinci üç bucağın yan tərəfi 25-dir. İndi böyüyü çəkdim deyə, bura 25 yazıram, burada 25 yazıram. Oturacağı 12-dir. Daha sonra ikinci üç bucağın oturacağı 15-dir. Yəni balacan deyir, oturacağı 15-dir. İndi bizə deyir ki, yan tərəfini tapın x-ın. Ümumiyyətlə, o bərabər yanlısa bura bettadır, bura da bettadır və oxşardılarsa bura da betta, bura da bettadır. Gəlin tapaq alfanın qarşısında, deməli 15-in bu alfanın qarşısında 12-yə nisbəti bərabərdir bettanın qarşısında x-ın, bettanın qarşısında 25-yə nisbəti. Buradan çarpılı şəkildə eləyib x-ı tapacaqsınız. Öncə iş demək olar. Aha. Yəni özünüz taparsınız buradan. Rahat misal idi. Növbəti baxaq. 56-cı suala baxaq. 56-da. Deyir ki, 3 bucaq verilib bizə. 3 bucaq verilib. Paralellik verilib. D-yə. Burada B, S, A. S, N, A, S. Deyir ki, indi D-yə 4-dür, B-sə 7-dir. D-yə 4-dür, B-sə 7-dir. Və paralellik varsa, yəni bu buna paralelsə, deməli uyğun bucaqlar yaranıb da. Burada alfa, alfa, beta, beta, bu isə ortaq tərəf qamma. Aha, indi bizə istəyir ki, AD-nin, deməli bura 4-dürsə, bura 4-dürsə, bura olacaq 4 tərəfinin də, tərəfi olacaq 4K. Bura 7-dirsə, ümumilikdə olacaq 7K. Gördünüz mü? Oxşarlığa görə. Onda deməli olacaq, B-də də olacaq onda 3K. Bizə nə istəyir? AD-nin, AD-nin, B-D-yə.
AD'nin BD, o da bərabərdir 4K'nın 3K'ya nisbəti. O da deyəcək 4'ün 3'ə nisbəti kimi. Cavab olacaq 3'də 4, yəni D variantı. Növbəti 57-ci sual eynisidir. Keçək növbəti suala. 58-ci suala baxaq. 58-ci sualı nə deyir? Deyir ki, MC, deməli, MC bura 9'dur, ND 15'dir. Buranın perimetri böyük 21. Yəni bu rahat sualdır. Yazacaq nə? Perimetrlərin, yəni tərəfin MC-nin 9'un 15'ə nisbəti bərabərdir 21'in X-a nisbətinə. 9'un 15'ə nisbəti bərabərdir. Yəni konservatda 21'in X-a nisbətinə, buradan X-i tapa biləcəyik. 59-cu sualda eynisidir. Keçək növbəti suala. 60-cı suala baxaq. 60-cı sualda bizə belə bir şəkil verilib. Kör bucaqlı üç bucaq. Buradan D çəkilib. Bura B'dir, bura A'dır, burada C'dir. Deməli, BC-ni verib 12, DC-ni verib 9. Və BAC, BAC, yəni bura deyir D, B, C-yə bərabərdir. Bura, bura bərabərdir. Bura alfadırsa, bura da alfadır. Bu C bucağına baxın, C bucağına beta deyir, həmsə, yəni C bucağı həm bu balaca 3 bucağın ortak tərəfidir, həm də böyük 3 bucağın, yəni 3 bucaq D, B, C oxşardır, 3 bucaq A, B, C-yə. Gördükdə yəqin ki onu. İndi, daha sonra. Bura alfa, bura beta-dırsa, böyük də üç bucağın alfa beta tərəfi varsa, onda mən bura bir qamma yazıramsa, onda bax bunun hamısı da böyük üç bucaqda və burada bir qammadır. Aydındır, bax bunun hamısı. Burada bir qammadır, bura. Yaxşı. İndi gəlin oxşarlığı yazaq. Deməli, alfanın qarşısında, bu balaca üç bucaqda alfanın qarşısında nə var? 9-10. Bu böyük üç bucaqda alfanın qarşısında nə var? 12-yə nisbəti bərabərdir. Düz yazdıq mı? Daha sonra X. Düzü nə istəyir ki? Bizə AD-ni istəyir. AD. AD bura X-dir. Aha. Deməli, böyük 3 bucaqda, balaca 3 bucaqda alfanın qarşısında, alfanın qarşısında nə deyənir? 9-un. Düz yazdıqda böyük 3 bucaqda alfanın qarşısında 12 deyənir. İndi balaca 3 bucaqda balaca 3 bucaqda qammanın qarşısındakı qammanın qarşısında nə var? 12-nin qammanın qarşısındakı 12-nin balacan yazmışdıq da birinci biz bir də baxalım, bir də baxaq. Deməli yazdıq alfanın qarşısında indi böyük 12-nin olacaq böyük 3 bucaqda qammanın qarşısında x-də gəl 9-a nisbəti. Bax bu şəkildə. İndi burdan çarpaz, bunu ixtisar geçsək 3-ə, burada 4, burada 3. Olacaq nə? 3x üstə gəl 27 bərabərdir 48, 3x bərabərdir 48, 27 çıxanda 21x bərabərdir 7. Yox, deməli x-i tapdıq 7 cavab oldu A variantı. Yəni, vacib olan oxşarlığı tapmaqdır. Oxşarlığı tapmaq və nisbətlərini düzgün yazmaqdır. Qalanı özü. Demək olar ki, özü həll olmuş, özü gəlir. Növbəti suala keçək. 61-ci suala baxaq. 61-ci sualda bizə bir çevrə verilib. Və bura mərkəzidir. Deməli, belə bir şəkil verilib. B, C toxunan B, A isə kəsəndir və buradan da aha. İndi baxaq nələr verilib. Deməli AD verilib bizə 12, DC verilib 6. Aha. BD də verib 4. Burada verib 4. Görünmür. BD də verib 4. İndi gəlin baxaq. Ümumiyyətlə bura bir alfa deyək. Bura alfa dediksə oxşarlığı tapmaq üçün deyirəm. Bura alfa dediksə bu qövs daxilə çəkilmiş bucaqda bu. Qövs olurmu 2 alfa? Bu qövs 2 alfadsa, qövs 2 alfadsa, bu vətərlə toxunan arasındakı qalan bucaqda onun yarısıdır mı? Alfadır mı?
bilirik de bunu yəqin ki vətərlən toxunan arasındakı bucaq həmin o söykəndiyi qövsün yarısıdır. Bura alifadır. Burada bir betta deyək. Göründüyü kimi burada iki tane üç bucaq var. Həm BDC üç bucağı, həm də ABC üç bucağı. Yəni B'si var, bettası var, alifası varsa bura yazacağım gamma. Və böyük üç bucaqda ABC-də alfa var, betta varsa bu ümumi S bucağı, bax ümumi S bucağı oldu gamma. Bu şəkildə. Deməli biz artıq qurmuş olduq. Üç bucaq A, B, S oxşardır. Üç bucaq S, B, D-yə. Yəni bu üç bucaqlar oxşardır. Onda gəlin biz bir də burada toxunanın xassəsinə görə bura bir bura X deyək də bizim acilini istəyir bu X. Bura bir A desək, toxunanın xassəsinədir. A'nın kvadratı bərabərdir. Toxunanın kvadratı bərabərdir. Kəsən. Yəni bu hissə vurulsun, bu hissə. 4 vurulsun, 4 üstə gəl 12-yə. Düzdür mü? Onda A kvadratı bərabərdir. 4 vur 16-yə. A kvadratı bərabərdir. 64-dürsə A bərabər oldu 8-ə. Bunu buradan tapdıq ki A 8. İndi gəlin uyğunluğu nisbətləri quraq görək. Bərabər. Oxşar çıbıcaqlarda. Deməli alfanın qarşısında nə var? 8-in. Bizim alfanımız hanı? Budur. Alfanın qarşısında nə var? 4-ə nisbəti bərabərdir. Betdan qarşısında x-ın. Balaca betdan qarşısında 6-ya nisbəti. Bir də düz yazdıq. Deməli 4x bərabərdir 48. X bərabər olacaq 12-ya. Artıq deməli biz AC-ni tapmış olduq. Cavab 12-Y variantı. Növbəti sual 62-ci sual eynisidir. Keçək növbəti suala. 63-cü sualda, suala keçək. 63-cü sualda bizə, yəni bu sualdan bayaq belə tip mövzulardan işlədik, belə tip suallardan rahat sualdır. S, bura verib A, bura verib B. Və buradan hündürlüyü çəkilib yenidən D. Daha sonra bizə nə verib? Deyir ki, bucaq C90-da onu yazdıq. AC 10-dur, və bura 10-dur. CD 6-dır. Burada düz bucaqlı üç bucaq yaranımsa, deməli bura 8-dir. Onu gördük yəqin. İndi bizə deyir ki, AB tərəfinin uzunluğunu tap. AB, yəni buranın hamısında. Deməli, mən buranı tapmalıyam da. Onda, yəni bunu heç oxşarlıqla yazmaya da bilərik. Düz bucaqlı üç bucaqda H kvadratı bərabərdir mi? 8 vurulsun X-a. Onda yəni 6-nın kvadratı bərabərdir, 8x, x bərabərdir, 36 bölünsün, 8. 4-də 2, 4-də 9, x bərabərdir, 4,5-ə. Deməli, bura 4,5-dirsə, onda 8 üstə gəl, 4,5, eləyəcək 12 tam, onda 5. Yəni, cavab oldu Y variantı. Növbəti 64-cü sual da eyni, bundan da özünüz işləyərsiniz. Keçək növbəti suala. 60 deməli 5-ci suala baxaq. 65-də. Nə deyir bizə? Belə bir şəkil verilib. B, S, A, M, N. A, B, S, 3 bucağında M-M paraleldir. B, S-yə gördük. A, S deyir. A, S. 2 dənə A, N-dir. A, N, X yazsam. Onda A, S bərabər olurmu 2x-a? Deməli, bura 2x-ı, onda burada x-ı. Deməli, bu nədir? Orta xətti. Bax, bu M-N deməli orta xətti. Orta xətt də bilirik ki, orta xətlərdən düzəldiriksə, burada S-di, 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 S-di. Yəni, bizə A, M, N-i verib. A, M, N. Yəni, bilirik ki, S, A, M, N üç bucağının bərabərdir. S, A, B, S üç bucaq bölünsün 4-ə. Onda bizdən böyük üç bucağını istəyirsə, deməli S, A, üç bucaq A, B, S bərabərdir. 20, neçədir bura? 36 vur 4. O da deyəcək 144. Deməli, A, B, S elədi 144 cavabı C variantı. 66-cı sual eynisidir. Özünüz işləyərsiniz. Keçək növbəti suala. 67-ci suala baxaq. 67-ci sualda bizə belə bir üç bucaq şəkli verib. Hı-hı.
üçbucaq şəkli verib. Deməli burası C-dir. A-dır, B-dir. Və nə çəkilib buradan? B-də hündürlüyü çəkilib. Aha, bərabər yanlıdırsa deməli həm də mediandır, həm də tam böləndir. AB ilə BC 12-dir. Və BD hündürlüyün o orta nöqtəsindən keçən M-in parçası çəkilmişdir. Yəni ortadan keçən M-in parçası çəkilmişdir. Bura M, N yazdım. Yəni deməli bu ortadan keçir. Amma orta xətt deyil də təbii ki onu demir. İndi bizə nə deyir? M-in parçasının uzunluğunu tapın. Yəni X. Aha. Bərabər yanlıdırsa bura alfadırsa bura da alfadır. Düzdürmü? Sonra paralel isə, yəni para 2 paralel düz xətt, 3-cü düz xəttlə kəsişib. Deməli bura alfadırsa, onda bura da alfadır. Onda biz nə üç bucağı görürük? Baxın üç bucaqlara. İkisi də bərabər yanlı üç bucaqlardır. Həm bu, görürsüz, alfa alfa, həm də böyük üç bucaq. Yəni üç bucaq A, M, N oxşardır. Üç bucaq A, B, C-yə. Aha, onda bura bettadırsa, bura da bettadır. Bu şəkildə. İndi başqa. Bilirik ki, bu betta alfanın qarşısında, buna. Daha sonra bu alfanın qarşısında, onu deyə bilmirik. Gəlin buradan baxaq. Bu çəkilən hündürlük, dedi ki, bura çəkilən hündürlük, buranı x bölürsə, buranı x bölürsə, burada x-dir. Bu da ortadan çəkilibsə, deməli bura ortaq, bura ortasına düşür. Buranın ortasına düşür. Aydındır, buranın ortası. Yəni onda mən bura xx yazım. Qoy bura 2x yazım. Bax bura 2x-dir. Bura da 2x-dir. Aha. Onda A-dan N-ə qədər 3x-dir. A-dan C-yə qədər 4x-dir. Onu görə bildik yəqin ki. Nəyə görə dedim? Bir də deyirəm. Bu uyğun tərəfləri idi. Bunlar alfa-alfadır, o heç. Bu da ortadan çəkilibsə, bax bu hissənin yarısıdır deməli. XX qoydum. Bura medianda, median axı yarı bölüb. Bura 2x-sə, bura da 2x-dir. İndi gəlin uyğunluğu yazaq görək. Alfanın qarşısında x-ın, böyük alfanın qarşısında 12-yə nisbəti bərabərdir. Bura x yox, başqa hərif də demək olar ya əslində. Bura bir A deyək. A-nın, çünki x-ı mən aşağıya dedim də. A-nın 12-yə nisbəti bərabərdir. Betdan qarşısında nə deyənib? A-n deyənib. A-n 3x-ın. Yox, mən balacan yazırdım. Bəli, balacan yazır. 3x-ın böyüyün qarşısında deyənən 4x-ın nisbəti. Bununla bu getdi oldu. 4A bərabərdir 36, 10A bərabərdir 9A. Deməli, biz də M-ni tapdıq ki, M-in bərabərdir 9-a cavab oldu. Y variantı. Növbəti 68-ci sual. Xeyr, fərqlidir. Onu indi işləyək. 68-ci sualda deyir ki, yazaq. A, C, B. Buradan da bir belə xətt çəkilib. H, bu da Y. Bizə deyir ki, AY 2-dir. AY 2-dir. AC 8-dir. Bura 8. Onda bura 6-dır da. Bir də deyir ki, CYH. Buranın da bərabərliyi verib. CYH bərabərdir bura. Bura alfadırsa, bura da alfadır. İndi bu C tərəfi görürsünüz, ikisində də ortaqdır. Bura bettadır. Ümumiyyətlə, C bettadır. Onda ABC üç bucağında qalan bir dənə bura olur. Bura yazaq qamma. Balaca üç bucaqda isə H olur. Yəni, bura da yazaq qamma. Aha. Deməli, indi gəlin uyğunluqları quraq. Bizə nə istəyir? Hə, BC-nə də verib 10. Bura da verib 10. Bizdən də istəyir YH-ı, X-ı. Gəlin uyğunluqları baxaq. Uyğunluqlara görə nədir? Betdan qarşısında X-ın... Bir böyük bucaqda betdan qarşısında. Buranı bilmir yaxı. Verib yoxsa AB verib də 12. Hə, 12-yə nisbət bərabərdir. Daha sonra qammanın qarşısında 6-nın balaca bucaqda. Böyük bucaqda qammanın qarşısında 10-a nisbət. Deməli,
10x bərabərdir 72, x bərabər olacaq 7,2-yə cavab oldu C variantım. Yəni rahat sual idi. Keçək növbəti suala. 69-cu suala baxaq. Deməli, bizə belə bir paralelogram verilir. Paralelogram verilir. Və diagonal çəkilir buradan. A, C, D. Bir də bu tərəfə Y indirilib. Y, bu da B. Deyir ki, indi AC, AC 15-dir. AC 15-dir. Bura X yazırıqsa, bura 15 çıxılsın, X yazıq. Düzdür. BY-nin, BY-nin, BC-yə, K-nın 3K-yədir. A, BC 3K-dır, onda bura 2K-dır. Yəni, bura 3K-dır. Aydındır. Onda bura da 3K-dır. Bərabər, paralelogramda axın. İndi başqa nə deyir? Gəlin, oxşarlıqları baxaq. Ümumiyyətlə, paralelogramda oxşarlıq nədir? Daxili çarpaz, daxili çarpaz uzaqlarda iki paralel nüsxə üçün nüsxətlə keçəndə, əgər bura alfadırsa, deməli bura da alfadır. Hara dedim mən? Bura alfadırsa, bura da alfadır. Və bura betadırsa, onda bura da betadır. Onda burada da qamma yaranıb, burada da qamma yaranıb. Deməli, üç bucaq. A. Bu nədir? K-dır. Bura K-dır. A, K, D. Oxşardır. Üç bucaq. S, K, Y-yə. Yəni, gördüyümüz kimi bu üç bucaqların oxşarlığını yazdıq. İndi gəlin, nisbətdən yazdıq. Deməli, qammanın qarşısında nədir yanıb? 3K-nın. Bu birisində qammanın qarşısında dayanan 2K-ya nisbəti bərabərdir. Alfanın qarşısında x-ın, bizdə alfanın qarşısında nə deyəlim? 15 çıxılsın x-ın nisbəti. K-lar getdi, 45 çıxılsın 3x bərabərdir 2x-a, 5x bərabərdir 45-ə, x bərabər oldu 9-a. Nə istəyir bizdən? A-K-nı istəyirdi, elə x-ı istəyirdi, x-ı da 9 tapdıq, cavab oldu deməli D variantı. Növbəti 70-ci suala baxaq. 71-ci suala baxaq. Deyir ki, ABC 3 bucağında, ABC deməli 3 bucağı verilir. AD hündürlükdür. Onda hündürlüyümüzü çəkək. A, D, bura B, bura da C. Deyir ki, indi AB 10-dur. AC 12-dir. DB 6-dır. Aha, burada X yazaq yazmayaq. Biz nə yazırdıq? 71-i yazdıq. Ha, 70-i, 70-10 oxşardı. 70-i arada qoydum. Yəni, 71-i yazdıq, fərqi yoxdur. Baxırıq, bu Pifagor teoreminə görə bura 8 olacaq mı? Bəli, olacaq. Daha sonra, bura 12-dirsə, 12-nin kvadratı 144. DC-ni tapmaq üçün DC bərabər kök altında 144 çıxılsın, 64. Bu dələr kök altı 80. 80-dəki 16 vurulsun 5 yazıram, o deləyə 4-2-3-5. İndi bizə nə istəyir? ADB, ADB və ADC. Və bu üç bucaqlar S1, S2. S1-i gəlin tapaq. S1-i tapmaq üçün inəcəm. 8 vurulsun katetlər 6, bölünsün 2, yəcə 24. S2-i nəyə bərabərdir? 8 vurulsun 4-5, bölünsün 2. Bu da deyəcək 16-3-6-5. İndi bizdən ADB-nin, yəni S1-in S2-yə istəyir, yəni 24 bölünsün 16-3-6-5-ə. 8-ə ixtisar edirsəm 3, böl 2-2-3-5. 3-ün 2-3-5-ə nisbəti cavab oldu deyə variantı. 70-ci sual eynisi idi, onu özünüz yazarsınız. Növbəti suala keçək. 72-ci suala keçək. Deməli, 72-ci sualda nə deyir bizə? Deyir ki, düz bucaqlı üç bucağın böyük katetinə toxunan çevrə bu katetin qarşısındakı iti bucağın təpəsindən keçir. Aha. Deməli, deyir, böyük katetə toxunan çevrə gəlir. Nəsə şəkil çəkdim. 72-ci suala deyir ki, düz bucaqlı üç bucağın böyük katetinə toxunan çevrə bu katetin qarşısındakı iti bucağın təpəsindən keçir. Yəni, bir dənə çevrə çəkək. Sonra
kateti çekeyim. Bu demeli benim büyük katetimdir. Daha toxundu. Daha toxundu. İndi buradan da radiusumuzu çekeyim. Demeli, bak buradan toxunur. Yani böyle bir şey. Bu. İndi baxaq. Pinizde ne deyir? Deyir ki, bucağın təbəsini geçir. Katetli çevirən mərkəzi ipitonun üzerinde. Hə, çevirən mərkəzi buradadır. 72-ci solda görək nə deyir? Deyir ki, bucaqlı bucağın böyük katetini doğrudan çevirir. Bu katetin qarşısındakı iti bucağın təbəsindən keçir. Katetlər 6-8 çevirən mərkəzi ipitonun üzerindedir. Aha, gəlin, bir dənə çevirəmizi öncə çəkək. Mərkəzini qoyaq. İpitonun üzerinde ipitonunu çəkək. Aha, katetdə deyir ki, kiçik katetin bu da belə və bu da belə. Deməli belə bir çıxacaq. Böyük katetdə toxundu. Bura 6-dır, bura 8-dir, bura 10-dur. Ümumi düzbucaqlı üçbucağın katetdə 10-dur. Buradan burada erdi. Burada erdi də, düzdür mü? Aha, sonra bize ne deyir? Deyir ki, indi katetler 6-8 çevirən mərkəzi, çevirən radiusunu istəyir bizə. Deməli, biz oxşarlığı indi buradan tapmalıyıq. Oxşarlığı. Gəlin buradan. Bu, buradan, qoy burada mən radius çəkim, bu toxunduğu yerə. Burada erdi də. Həm də bu məsafə çəkdi, məsələn, bu artıq məndə oldu mu? Düz bucaq. Burada alfa deyək, onda burada beta deyək. Yəni deməli gən işarəli A, B, C, bu da D ilə eləyək. Bu da bir O edək. Düzdür. Deməli nə oldu? Üç bucaq D, B, O oxşar oldu. Bura beta deyən tərəfdə. Oxşar oldu A, B, C-yə. ABC-yə, bəli. Aha, ABC, DBO. Onda bura betdansı, deməli bura da betdansı. Hə, böyük üç bucağın böyük tərəfi, bir də kiçik üç bucaq. Deməli bu üç bucaqlar oxşardı bir-birlərini. İndi gəlin, baxaq nəyə. Düz bucağın qarşısında tərəf durub mu? Durmayıb, bura er. Yazaq buranı necə yazarıq? Bura erdi, bura da erdi. Onda bura ümumilikdə 10 idisa, bura yazıram 10 çıxılsın 2 er. Gördük, niyə? Çünki deyirəm, axaba, bura erdi, bura da erdi də çevirən radiuslardır. Deməli, onda bura bu balaca yer. O bura olacaq, hipotenuzdan 10-dan çıxacam, 2 dənə eri qalacaq bu məsafə. Sonra... Deməli, düz bucağın qarşısında buranın böyük. Deməli, indi gəlin uyğunluğu yazaq görək. Bu böyük düz bucaqlı üç bucağın qarşısında ipitonuzumuz 10 idi də. Balacağın qarşısında olacaq ipitonuzumuz var bura. 10 çıx 2 er, üstə gəl er olacaq. Bax, bura düzdür. Sonra betdan qarşısında nə deyənib? Bərabərdir. Və yaxud da alfanın qarşısında erin. Böyük alfanın qarşısında da elə 6-ya nisbəti. Çarpaz şəkildə vursaq, hələ ki vurmayaq, yazıq. 10 çıxılsın, er, bərabərdir, erdə 6 olacaq nə? Deməli, yəqin ki, burada nə yaranacaq? Biz buradan böyüyü götürmüşdük, birinci. Buranı səhv yazdıq. 6-nın erə nisbəti. Çünki birinci böyüyü götürmüşsə, indi böyüyü götürmək. 6-nın elə nisbəti. Bununla bu gedər. Burada 2-yə 5, 2-yə 3. Deməli, olacaq 5 er bərabərdir 30, çıx 3 er. 8 er bərabərdir 30-a, 10-da er bərabərdir 30-un 8-ə nisbəti 4-ə. 2-yə 4, 2-yə 15. O da eləyəcək 3 tam. 30, 75, 3 tam 75 var mı? Bəli, cavab oldu A variantı. Yəni biraz gəlizdi, amma işləmək olar. Oxşarı yoxdur, təəssüf ki. Keçək növbəti suala. 73-cü suala baxaq.
Deyir ki, üçbucaq şəkli verib B, A, C və D nöqtəsindən bir Y hündürlüyü çəkilib, məsafəsi çəkilib. Bizə deyir ki, D-C bərabərdir 2 dənə AD. AD-yə mən bir A deyim, onda bura olsun 2A. Deməli, bura 3A-dır. Və B-yə də 6-dır deyir. Y-C-ni X. YS X buranı istəyir. Gəlin buradan bir dənə hündürlüyü çəkək. Bərabər yanlıda bu hündürlük bilirik ki, həm də mediandır. Deməli, ümumilikdə bura oldu 6 üstə gəl X. Düzdür. Onda bura olacaq 6 üstə gəl X-in yarısı. Burada eyni zamanda 6 üstə gəl X-in yarısıdır. Bax bura. İndi gəlin bu üç bucaqda. Bura C-dir. Bura alfa qoysam, bu həmin C, həm də elə bu üç bucağın. Burada bir beta qoyuramsa, onda bu da betadır. Niyə? Çünki alfa C tərəfi həm, bura H yazım, hündürlük. Deməli, üç bucaq A, H, C oxşardır. Üç bucaq D, Y, C-yə. Gördünüz o oxşarlıqları? A, H, C. Bax, o böyük düzbucaqlı üçbucaq. Bu, balaca düzbucaqlı üçbucaq. İndi gəlin nisbətlərimizi yazaq. Balaca düzbucaqlı üçbucağın qarşısındakı kateti 2A-nın, böyük düzbucaqlı üçbucağın qarşısındakı kateti 3A-ya nisbəti bərabərdir. Betanın qarşısında nə deyənib? X-ın. Böyük betanın qarşısında nə deyənib? 6 üstəgəl X böl 2 deyənib. Burada A-lar getdi mi? Deməli, olacaq 2 də qalxsa yuxarı, olacaq nə? 3 də 2 bərabərdir, 2 x bölünsün, 6 üstə gəl x. Onda 6 x bərabərdir, 12 üstə gəl 2 x. Deməli, 4 x bərabərdir 12-yə, x də bərabərdir 3-ə. Elə bizə də x lazım idi, cavab oldu 3. Y variantı. Növbəti 74-cü suala baxaq. 74-cü sualda deməli belə bir qayda bilirik. Yəqin ki belə bir qayda demişəm. Bunlar paraleldirsə əgər deyək ki bura x, bura y, bura z desə əgər deməli 1 böl x üstə gəl 1 böl Z bərabərdir 1 böl Y düsturu doğrudur. Yəni bizdə indi burada verib DC verib 9, AB verib 3. Yəni bura verib 9, bura verib 3. Olacaq 1 böl Y-ın 1 böl Y bərabərdir 1 böl 9 üstə gəl 1 böl 3. Bu da bərabərdir. Deməli, 9-da 1 üstə gəl 3, elədi 4 böl 9. 4 böl 9. Daha sonra. Deməli, 4 böl 9. Bizə nə istəyir indi? Emin istəyir. O da olacaq. Y. Y olacaq 9-un 4-də nisbəti. O da eləyəcək. 2 tam. 2 tam %25. Yəni, cavab oldu deməli D variantı bu şəkildə. Növbəti suala keçək.